BMT-nin Cenevre ofisində Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə beynəlxalq konferans keçirilib. Konferansda iştirak edən Fransa müstəmləkələrində müstəqillik uğrunda mübarizə aparan siyasi partiyaların rəhbər şəxsləri ayrıca iclas keçirərək bir sıra məsələlər barədə razılığa gəliblər. Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə BMT-nin Cenevre ofisində keçirilən Neokolonializm, İnsan Hüquqları, Sülh və Təhlükəsizlik adlı beynəlxalq konferans çərçivəsində bir araya gələn Fransız Qviyanası, Martinika, Korsika, Gvadelupa, Fransız Polineziyası və Yeni Kaledoniyadan olan millətçi və müstəqillik uğrunda mübarizə aparan təşkilatlar tam suverenliyə dair siyasi məqsədlərinə çatmaq üçün birgə addımların atılması imkanlarının gücləndirilməsi məqsədi ilə ölkələrində cari siyasi vəziyyətlərinə dair fikir mübadiləsi aparıblar. Tərəflər beynəlxalq, regional və milli səviyyədə təşkilatlanmış mübarizə aparmağa qərar alıblar. İştirakçılar öz xalqlarına münasibətdə Fransa müstəmləkəçiliyinə qarşı birgə siyasi həmrəylik fəaliyyətlərini birləşdirmək məqsədi ilə mütəmadi əsasda iclasların keçirilməsinə dair razılığa gəliblər. Keçiriləcək ilk iclasda siyasi gündəlik və birgə fəaliyyət planı müəyyənləşdiriləcək. Bundan əlavə konfrans iştirakçıları Fransanın keçmiş və indiki müstəmləkələrindən olan təşkilatların nümayəndələri beynəlxalq ictimaiyyətin diqqətini rəsmi Parisin davam edən müstəmləkə siyasətinə cəlb etmək məqsədi ilə dinç aksiyada keçiriblər. Əllərində müstəmləkəçiliyə qarşı şüarlar yazılmış plakatlarla BMT-nin bu şəhərdəki ofisinin qarşısında toplaşan etirazçılar beynəlxalq ictimaiyyəti onları dəstəkləməyə çağırıb, Fransa müstəmləkəçiliyinə qarşı apardıqları mübarizələrini qətiyyətlə sona qədər davam etdirəcəklərini bildiriblər.